16-sı 1967-ci ildə İngiltərənin Derbyshire şəhərində dünyaya göz açan Jason ailənin ikinci övladı idi. Bir müddət isə küçədə saxta mallar sataraq ailəsinə kömək etməyə çalışırdı. İdmana, ələl-xüsusda üzgüçülüyə xüsusi marağı olan aktyor 1992-ci ildə dalğıcılıq üzrə dünya 12-cisi olur. Qısa vaxt ərzində modelliyə başvuraraq diqqətləri üzərinə çəkməyi bacaran aktyor 1998-ci ildə Guy Ritchie'nin Lock, Stock and Two Smoking Barrels filminə dəvət alır. 2000-ci ildə isə eyni rejissorun Snatch filmində Türk rolu ilə şöhrət öz qapılarını ona açır. Ard-arda gələn təkliflərdən Transporter serialları, Adrenalin, Italian Job, Crank, Mexanik, Forsaj və digər filmlərə çəkilərək adını kino tarixinə yazdıra bilir. Məşhurun film kariyerası boyunca 2002-2017-ci illər arası əldə etdiyi net gəlir 1.5 milyard dollardır. Və bu da onu kino sənayesinin ən gəlirli ulduzlarından biri edir. Alışverişi çox sevən ulduz lüks həyat yaşamaqdadır. Belə ki, o, gəlirinin bir çox hissəsini bahalı maşınlara və böyük malikanələrə xərcləmələri ilə gündəmdə yer alır. Xatırladaq ki, ulduzun illik gəliri tam olaraq bilinməsə də 50 milyon dollar civarındadır. Aktyorun şəxsi həyatına gəlincə, dünyaca məşhur model Rosie Huntington ilə 2010-cu ildən bəri münasibətdə olan Statham 2016-cı ildə nişanlandıqlarını mətbuata bildirirlər. Bir il sonra isə onların ilk övladı dünyaya gəlir. Statham hazırda ailəsi ilə birlikdə Kaliforniyanın Beverly Hills rayonunda yaşamaqdadır. Aktyor bir çox mükafata layiq görülsə də Oscar ala bilməmişdir.